Dostlar, hər birinizi kanalımıza salamlayırıq. Kanalımıza dəstək olmaq məqsədində video bəyənməyi, paylaşmağı və ən əsası xəbərləri ilk oxumaq üçün abunə olmağı unutmayın. Xəbər verdiyimiz kimi, uzun müddətdir gözlənilən Qurtlar Vadisi Vatan filmi sentyabr 29-da Türkiyədə Kino Teatrlarda nümayiş olunacaq. Türkiyə kütləvi informasiya vasitələrinə istənilən xəbər verir ki, filmdə Polat Alimdar obrazını canlandıran aktyor Nicati Şaşmaz adı çəkilən filmdən sonra izləyiciləri Qurtlar Vadisi Kaos adlı yeni ekran əsəri ilə sevinirəcəklərini bildirir. O, yeni serialın 2018-ci ildə nümayiş olunacağını söyləyib. We'll be right back.